Tez gelmiş. Ha? Rema, Rema. Rema. Abardılar bunları. Rema. Abardılar. Ay Rema, ne oldu? Ne oldu Rema? Rema. Rema, sakin ol. Bu akşamda nerede uğradılar? Abardılar. Bes görmediniz necə apardılar? Çamadanları ara koymuştun. Harada olup bu? Başımıza oyun gəlib. Gürcüstanda vağzalda. Heç bilmədim hardan gəldi, necə oldu. Baxdım gördüm ki pulları yoxdur. Sənin üzündən oldu hamısı. Hamısı sənə görə oldu. Gələndə o qədər nəfs tökün ki üstümüzə. Qayıtdıq çıxdıq gəldi, dincəldin, rahatlaşdın, ürəyin gəldi yerinə. Mən istəmirəm ki sən gəlib dincələsən. Tələsirdi deyə deyirdim də. Xoş gəlmişsiniz. İstəyən yoxdur da bu evdə məni istəyən yoxdur. Məni sayan yoxdur bu evdə. Heç kəs yaxıl eləmir məni vurdu. Ay qız sən nənəmə nə olub? Nə olub? Dayı nə olacaq? Sevinə bilərsiniz. Gözümüz aydın olsun. Amma yenə qaydı bu xarabaya. Gedin xınalar çəkin oynayın. Nə olub de görüm. Nə gedməyinizdən xəbərim olub, nə də gəlməyinizdən. Şükür bileti ucuz almaq üçün getdi Gürcüstana. Orada elə qatardan düşdük. Dedim çamadanları aparım, qoyum. Kamera xırana inə. Elə orada baxdım, gördüm ki pullarını hamısını aparım. Verdiyi polisə nə bilim haiküyü saldıq. Oğru tapmaq olar orada. Bəs nə ilə qayıtdınız? Yamanın sırğasının bir tayını satmışım. Xəl vüzdan başqa nə gəlir ki? Yandırmazdı ya, boyda yola girməsin, yandırmazdı məni. Boyda yola girməsin. 100% mən biləm, yenədən də nənənin qoyduğu o göz mıncığı var idi ya. Onu taxmamışdım, üstümə ona görə də. Taxsaydım başımıza bu gəlməzdi. Sakit ol da, yaxşı. Canından artıq deyil, cəhənnəm olsun. Halı pisləşir, tez ol, get dərman gəl. Şimdi dərman qalıb ki. Gedim alım gəlim. Sakit ol, sakit ol. Yaxşıdır. Fuat, sən niyə gəldin? Özüm gəlirdim ya. Yaxşı bilirsən niyə gəlmişəm. Gedəndə də görüşə bilmədik, pullardan tapmışdım. Sahibin canım borcu qaytarmaq üçün saxlamışdım. Bir nəfərin mənə borcu var idi. Burada deyildi, xaricdə idi. Həmin gün gətirdi, qaytardı. Gətirib qoyardın ortalığa, üstünü düzəldərdin, borcu verərdik də. Elə onu eləmək istəyirdim də. Gizlətmişdim evdə ki, axşam sən gələndə söhbət eləyərik, səhər aparıb heç olmasa pulun bir hissəsini qaytararız. Biz bilmirəm necə oldu Ləman pulları tapdı. Elə o saatdə yapışdı yaxamdan ki, pulun var, niyə aparmırsan mənə gəzməyə? Borc məsələsindən xəbəri yoxdur axı. Elə mən də məcbur qaldım. Neyiniyim, aparmaya bilməzdim. Yaxşı apardım. Yaxşı gəzdirdim. Borcunun yarısını da verdin mi? Doğrudan bir sən nə vaxt? Sırağa gün. Qalanını da 2 aya verməliyik. Çox sağ ol, Fuad. Fuad söz verirəm, 2 aya qalanını özüm qaytaracağım. Yaxşı gəlir olmalıdır. Bir dənə qızıl işi görmüşəm. Bu yaxında pulum olacaq. Say. Say qızıldan danışanı mən istəyirəm özüm asın. O
Buyurun. Bağışlayın. Fuad müəllim yoxdur burada. Gələr indi. Buyurun. Şirkətdə deyil ki. Nə lazım idi sizə? Necə kömək edə bilərəm? Mən onun qızıyam. Üzr istəyirəm, bilmirdim Fuad müəllimin qızı var. Adınızı bilmək olar? Əlbəttə, Nərmin. Cəmal. Şad oldum. Nə seçirsiniz? Yo, yo, çox sağ olun. Necə, kofe? Əyləşin. Dəyməz. Bəs necə Fuad müəllim bilmir gəlmək bizi? Zəng eləməmişdiniz. Əslində zəng elədim, danışdıq biz. Mən dedi ki, səhər tezdəndən şirkətdəyim, amma səhərdən axtarım yoxdur. Hə, ola bilər. Universitetdə oxuyursunuz? Hələ hazırlaşıram. Hə, mən də oxumuşam. 2 il oxudum, amma Avropada. Sonra daim zəng elədi ki, gəl burada işlə. İldə 2 dəfə gedərsən, təhsilini qurtararsan. Mən də gəldim. Elə burada da 200 gündür işləyirəm. Xalam günün şirkətidir. Onda Natavan xanım sizin qohumuzdur? Hə. Siz harada tanırsınız Natavan xanım? Natavan xanım mənim nənəmin rəfiqəsidir. Cahan xanımın. Hətta mənim atamı işə də Cahan xanım düzəldib. Onda mən sizi bir dəfə görmüşəm. Harda? Mənim yadıma gəlmir. Şamilin oğlunun ad günündə. Çoxdan yardısı 5-6 il bundan qabaq. Cahan xanım nəvəsi ilə gəlmişdi. Orada da bir dənə uşaq mən idim. Uşağı götürüb verdilər ki, oynayım, darıxmasın. Deməli, o uşaq siz olmuşsunuz. Çox dəyişmişsiniz. Mən heç tanımadım sizi. Hə, biraz pul yoxdur, saçlarımı qıxdıra bilmirəm. Hər hazırlaşırsınız? Hüquqa. Burada? Hə, burada oxumağı düşünürəm. Nəcəb, Cahan xanım... Yəni, Cahan xanımın imkanı çatır sizi Avropada oxutturmağa. Əlbəttə, amma mən... Onu tək qoyub gedə bilmirəm, yəni nənəmin məndən başqa kimi var ki? Kofi xoşunuza gəldi. Aha. Birini də gətirəm. Çox sağ olun, əla ola. Salırsınlar. Dünyanın axırıdır bəyə. Valla bütün yol boyu ağlamısan. Sən canım bəs. Bundan da yaxşı yerlərə gedəcəyik, tamam. Dünyanın hər yerini gəzdirəcəm sənə. Qoy biraz əlimə pul gəlsin. Biraz mənə möhlət ver. Sahib, sən... Sən əslində düz deyirdin, ey. Biz heç gəlir Gürcistandan gedməzdik. Mən nə bilməkdim ki, biraz əlimizdə pul az qalıb. Yaxşı da, ağlamam. Çox əcdəməriyim. Nə bilim, o olar, bu olar. Ağlama, aman yaxşı. Bax, sənə söz verirəm. İlin axırınacan, səni yenə aparacam gezməyə. Özlə, Türkiyəyə yox, ey. Avropaya. İstəyirsən Parisə, Londona. Sahib, başa düşmürsən əməliyə. Mən ona görə ağlamıram, mən Aytənə görə ağlayıram, ona əsəbləşirəm, əməni.
Gedəndə o qədər danışdı, o qədər dığdıq elədi. Bütün nəfsini saldı bizim üstümüzə. Bizim də başımıza gəlməyən dayı qalmadı. Sonra deyilər, bacı elə, bacı belə. Nə bacı deyə bu ye? Bəyən bacı bacının xoş gününü istəməz, xoş gününə sevinməz sahib. Yox, bu görə hər şey bir dənə qulp qoysun, Ləman, bir dənə mız qoysun. Ləman, yaxşı. Görərsən, Aytənin acığına səni düz aparacam Amerikaya. Hə, necədir? Sən ona fikir vermə. Onu da bəxti gətirməyib də, necə eləyək? Görürsən ki, tək qalıb, yaxşı keçir. Neynəyək, hərənin bir qisməti var da. Neyni meyindi o təkdir? Təkdir deyənə gerək bütün hirsini mənim üstümə töksün. Hüqqəsini bu qız hər dəfə mənim üstümə tökür. Bezmişim də bunların dığdığından. Sahib. Nə olur qurbanım, gör neynirsən də. Dinə ev məsələsini həll elə çıxa gidək burdan. Bezmişim. Yaxşı, o da düzələcək, söz verirəm. Narahat olma. Qoy biraz əlimə pul gəlsin. Başlayacağım evi dikməyə. Seymur bizə 2 sot torpaq bağışlayır. Doğrudur. Kendinə boluna bəsimizdir. Tək sən narahat olma, yaxşı? Yaxşı, Ləman. Yaxşı, sən. Nə oldu, dərmanını iç. Əyləş, nə yaxşı gəlmişsin? Mən... Ay, ötə, dedim baxa, bundan sonra tez-tez sənə baş çəkəcəm. Çoxdan buradasın? Yox, bir saat olar. Nə əcəb sənə vurmamışsan? Dedim ya, nəsə vacib işin çıxar. Narahat eləmək istəmədim. Həm də Cəmal dedi ki, haradadırsa şirkətdədir, tez gələr. Mən axtaran olmayayım. Yox. Afaq xan bayaq sənə soruşurdu. Ged gör, nə istəyir. Yaxşı, gedim görüm, nə istəyir. Polisdən gələ bəliyən olmayıb. O məsələ bitdi bir dəfəliyə. Bir dəfə zəng elədilər. O da nənəm həll elədi. Problem yaranmadı. Nənəndən var bəyəm. Nə deyir, sözlə adam oxşayırsan? Bir görəm, nəsə olur? Yox. Ata, sənə bir şey demək istəyirəm. Nəsə evdə problem olur? Yox, yox. Evdə hər şey yaxşıdır. Amma sənə bir şey göstərmək istəyirəm. Necə yəni oradan oyuna gedə bilmədiniz? Ha, buradan qatarla getdik Tiflisə. Ha. Oradan da oyuna bilet almalı deyildik. Ha, bəs nə oldu sonra? Sonra bütün pulları oğradılar. Başa düşmədim, necə oğradılar? Ha, güya da. Güya nə deyir? Özüm bütün pulları uğradım, Seymur. Güya ki, başqası aparım. Özün uğradı? Niyə? Necə niyə? Bu qədər borcun içində mənə gəzmək yaraşıyor. Tamam, yalnız qızdır ya. Necə həvəsdən hazırlaşmışdı gedmək. Şey yoxdur. Yeni mi? Ne pullar səndə? Dediyim iş üçün saxlamışam, sənə işləmişdim. Sən hələ həmişə iş deyirsən, ortalıqda işləyir. Narahat olma. Gözdə görəcəksən, mənə əvvəldən demək düşmür. Bütün borcları qaytaracam, 100% işdir. Fuad da obrisi borcun yarısını qaytarı, baxın. Qalanını da görəyim, mən verim də, yaxşı deyil. Hər dəfə yoxsa kişinin üzə gələndə, utandığından az qalarım yerə gir. Dadı, düz söhbətdir. Deyirəm, sən də oyunu çağırırsan, bərdir. Ev yoxdur, yaxşı olar. Qoy işlər düzəlsin. Ləmana söz vermişəm, yenə aparacam onu gezməyə. Sən işləm bir sənə vaxt üzələcəyiz, ha? Dəvənin quyruğu yerə dəyəndir. Sən də nəs gətirmə. Onsuz da Ləman səhərə qədər zırıldayıb qulağımın dibində yatmağa da qoymayın. Gedək burada. Adama bir iki dənə pivə çək, ya. Hey, başımız düzəlsin. Gəl. Nə
niye getirmişsin bunları? Geçen defa telefonla danışanda işittim ki biraz borcum var, pula ihtiyacım var. Bunlar benim kızıllarımdı. En azından bir kısmını belki kömüyorlar. Olar. Götür koy onu çantana. Bir de böyle şey eleme. Apar koy yerine. Yaxşı data. Bəs biz seninle geçen defa ne danıştık? Dost olacaktık, sirdaş olacaktık. Bəs dost ne gün de lazımdı? Sen ne danışırsan? O ayrı bu ayrı. Hem de nenen haber tutsa acıqlanlar sana. Bir de böyle şey eleme. Axırıncı defa olsun. Bildin? Hayata neneme demişim ki kızıllarım itib. Bunları sen için getirmişim ben. Niye böyle eləyirsən Nermin? Niye böyle eləyirsən? Bilmirsən ki bu oğurluq kimi bir şeydir, ha? Bəli, mən cinayətkaram. Qalxın, məhkəmə gəlir. Möhtəhim Nermin xanım, siz qorxmursunuz ki məhkəmə sizi cəzalandırar? Yox, mən əlbəttə ki qorxmuram. Axı mənim vəkil atam var. O məni həmişə qoruyar. Amma bunları götür. Yox, mən axı bunları evə götürə bilmərəm. Qoy bunlar səndə qalsın. Mənə nə vaxt lazım olar, gəlib səndən götürərəm də. Sen telefonunu zaten aldın. Ha nene. Ben mektepten çıktım, kitaphanaya gittim. Birazdan gelirim eve. Anne rahat olma. Sağ ol. Niye nene demedin ki aradasın? Ne bileyim. Belki de böyle yaxşı. Necəsiz Aytan xanım? Salam. Çox sağ ol. Yaxşam, siz necəsiz? Pis deyiləm. Deyəsən harasa gedirsiz. Hə, bura yasamala gedirəm. Gəlin aparım sizi. Yo, çox sağ olun. Özüm avtobusla gedərəm. Bu vaxt hamının işdən çıxan vaxtıdır. Gəlin bir yerdə gedək. Uşaqları evdə düşürüb, sonra sizi apararam. Onsuz da bekarçılıqdır. Gəlin oturun, əyləşin, gedək. Sonra sizə gözləyib qaytararam. Səhərdən işdə yoxsan, xeyirdir? Məhkəmə ilə bağlı getmişdim. Axı, məhkəmə bugün deyildi. Uşaqla bağlı olan məsələ yox. Aynurun bu narkotikanla bağlı olan. Hə, nə öyrənə bildin? Hə, bugün Aynuru 6 ay şərti iş kəsdilər. Şəxsi narkotika istifadəçisi kimi. O birilərinə də, o satanlara da, deyəsən, bir il, hə? Belə dəqiq bilmirəm. Deməli, bizim saf təmiz mamaşa məhkum olur, hə? İnanmıram, hakim uşağını da saxlasın. Şəmi necə bilir? Yox, elə Şamilə deməmişəm. Amma mən orada öyrəndim ki, Aynur ekspertiza tələb eləyə bilər. Yəni, polisə düşməyi, oğlu. Nə olsun ki? O olsun ki, məhkəmə uzanacaq, biz də sürünəcəyik. O vaxta canında notarus gələcək. Nəsə bu məsələni tezləşdirmək lazımdır. Fadə hədələdiniz, yaxşı. Bomboşa düşdü. Bəs mən sənə deməmişdim ki, Aynuru təkcə küncdə saxlamaqla deyil, o boş dayanmayacaq. Onu nakaut eləmək lazımdır. Bilirsən, boksda nakaut necə olur? Neynəməli, mən o öldürməliyəm. Sonra bu zibilin altından qutarmaq olar. O da, o köhnə hüquqşünasın. Hələm zibili qutarmır.
Hər həftə müstəntiq gəlir, qurtdalayır, qurtdalayır, qurtdalayır. Mən sənə deyərəm nə etmək lazımdır. Sənin məsləhətlərin axırda bizi güllə qabağına verəcək. Yaxşı da görür. Deyəcəm. Amma... Nə amma, pul istəyirsən? Yox. Günü bugün məni şirkətə vitse-prezident qoyacaq Saynurun yerinə. Artıq gözləməyə səbrim yoxdur. Yaman tələsirsən, ha? Yaxşı. Deyərəm, əmri hazırlasınlar. İşləriniz yekunlaşdı. Hə. 5 dəqiqə əyləşə bilərik, sözüm var sizə. Yolda danışarıq da. Yox, fikrim qalır yolda, beynim qarışır. Hə, yaxşı. Heç bilmirəm necə başlayayım. Neçə vaxtı qızlar sizə gedib gəlir, sizlə ünsiyyətdə olur. Düzü, məktəbdə hamı sizi tərifləyir. Amma mən bilmək istəyirəm. Mən düz başa düşün. Qız uşaqlarıdır. Mən bilməliyəm, onlardan ünsiyyətdə olan adam kimdir, nəçidir, həyatında nə var. Xahiş edirəm, düz başa düşün mənə. Yəqin, bilirsiniz ki, mən təkəm. Bacım qardaşımla yaşayıram. Burada. Bəs nəcə bu vaxtacın? Toyumuzdan 2 gün əvvəl evimizdə faciə baş verdi. Anam, atam, nişanım, qardaşımın yoldaşı. Hamısı qəzada dünyasını dəyişdi. Bircə qardaşımın qızı salona çıxdı. Nişanım da ki, yəni komada qaldı. Sonra da toy günü. Heç biri. Bağışlayın. Sizə bu ağır günləri xatırlatdığım üçün. Bağışlayın. Narahat olmayın. Yenə də özür istəyirəm sizə. Xahiş edin, bağışlayın. Üzr istəməyin. Bəlkə mən də sizdən bir söz soruşum. Olar. Amma indi yox. İndi siz evə gecikirsiniz. Başqa vaxt görüşərək söhbət eləyərik vaxtı. Olar. Yaxşı. Gidin. Mən sənə deyirəm ki, Fuad va belə oğlandır. Ha, qızıl kimi oğlandır. Aha, Sahib, mən də bildim, qızıl kimi oğlandır. Amma nədənsə səni görəndə sifəti sallanır. Bunun şahidi olmuşum, əmə. Belə də qohumluq olar. Ha, neynəsin, neynəsin. Bütün ailənin yükü onsuzdur. Yoldaşı belə oldu. Qaynanası ilə yola getməyir. Gəlir evə, evdə bütün günü qızlar dığ-dığ, söz-söhbət. Hələ o balacası gəlməyir. O evdə olanda evdəyirsən, nə olur? Bəli xanım. Yaxşı, bəs onda sən neyiniyəsən, hə? Sən günahkarsan ki, qayınması zaydı, nə bilim, arvadı rəhmətə gedib, sonra bal zəhərə getmir. Bunların hamısını sən eləmsən bə, hə? Hə, sağ ol. Belə
Belə götürəndə mən də az eləməmişim. Belə bu axırıncı söz söhbətdə yazığı zibilə salmışam, altından çıxa bilmirəm. Yaxşı görür, zibilə saldı kişini. Kişinin başına iş də gələr, kişi darada düşər, bəs qohum, dost, tanış, nə gündə lazımdır adamı? Hər yerdə özü günahkar duyursun. Kəsən dəfə də bu idi lan. Bunu deyim ben. O. Bu yaxşı olmadı. Bu heç yaxşı olmadı. Ara gəlsən. Məsələni çürütməyə. Qardaş. Bir dəqiqə olarsan. Axşamın xeyir. Əlbə çək görürüm, ə? Yapışdım yaxasını. Buna bir, buna iki. Girdim ayaqlarını, qaldım, çıxdım yerə. Səndən söz soruşum. Kimi döymüsən? Talih. Mərdan. Nə Mərdan? Nə olub Mərdan? Deyək, baldızın hoqqalardan çıxır. Nə danışdınız siz? Dəli olmuşsunuz? Siz kimsiniz axı? Bunları da itirsəm. Daha ağ eləmədə. Xeyr, Aytan xanım. Fuadla sahib də soruşanda ki, Ləman boyunbağın hanı, deyəcəm ki, Aytən aparıb daşı salıb başına.